Möhtərəm izləyicilər, artıq sizə bu yalançı, plagiatçı, alimcığazın və onun hocalarının sünnəni, yəni Quranın bəyanını inkar etdiklərini söyləmişdik. Bu alimciklər Allahın elçisinin Qurana olan mübarək bəyanına ehtiyac olmadığını söyləsələr də, gecə-gündüz mənası açıq-aydın olan ayələri izah etməyə çalışır və kiçik məsələlərlə insanları sünnədən yayındırmağa cəhd göstərirlər. Halbuki, insanların mənfəətini istəyən, hər bir dəvətçinin məqsədi insanları Allahın onları yaratdığı tövhid, Allahı ibadətdə təkləşdirmək, qayəsinə çağırmaq idi. Gəlin bu alimcığazın növbəti hoqqabazlığını təhlil edək və onun qurduğu oyunları izləyicilərimizə izah edək. Yenə gələn suallardan biri də, Adəm əleyhissalamın övladları ilə bağlıdır. Daha doğrusu, övladlarının evlənməsi ilə bağlıdır. Yəni, iddia olunur ki, məsələn, soruşulur ki, ümumi sualları birləşdirib belə bir nəticəyə gəlmişik ki, Adəm əleyhissalamın iddia edildiyi kimi övladları, daha doğrusu, Həvvadan doğulan uşaqlar cüt doğulurdular. Biri qız, biri oğlan və ondan sonra ikinci doğulan cütlüklərlə bunlar ailə həyatı qururdular və belə çıxır ki, bütün bəşəriyyət, demək ki, insan övladı bacı və qardaşın evliliyindən dünyaya gəlib, bu doğrudur. Yəni, əslində, konkret cavabımı, axırda deyəcəyim cavabı ən başda qeyd edeyim, bu doğru deyil, ola da bilməz. Çünki bu, ən azından Allaha böhtən atmaqdır, Allaha iftira atmaqdır. Əslində, elmsiz olaraq, bu halaldır, bu haramdır deməklə, Allahın dinində elmsiz danışmaq elə məhz uca Allaha iftira atmaqdır. Dilinizin uydurduğu yalana əsasən, bu halaldır, bu haramdır deməyin, çünki Allaha qarşı yalan uydurmuş olursunuz. Şübhəsiz ki, Allaha qarşı yalan uyduranlar nicət tapmazlar. Nəhl surəsi 116-cı ayə. Yəni, Adəm əleyhissalam, mən Adəmlə bağlı, inşallah, Adəm əleyhissalamla bağlı böyük bir yazı hazırlayacağım inşallah, video, material hazırlayacağım həm də. Yəni, burada məqsəd nə idi? Adəm Peyğəmbər əslində kimdir? Adəmdən başqa Adəmlər olubmu? Adəm Peyğəmbər özü Adəm övladı olaraq istifadə olunubmu? Adəm Peyğəmbər özü bəlkə bir prototip olubdu? Başqa, ondan sonra kimlərin içindən seçilibdi? Necə Peyğəmbər edilibdi? Və s. Bunlar haqqında geniş bir video, material inşallah hazırlamağı fikirləşirəm və çünki gələn suallar bu mövzuda çox olduğuna görə belə bir şərait artıq yaranır. Adam Türkiyədəki sapıq hocalarını təqlid edərək bir Adəmin yox, çoxlu Adəmlərin yaranmasını iddia edir. Eyni zamanda da Qurana söykəndiyini və ondan kənara çıxmadığını söyləyir. Gəlin görək, uca Allah insanı necə yaratması barədə nə deyir? Ayədə açıq aydın bir nəfsdən, Adəmdən, sonra isə ondan zövcəsini yaratdığını deyir. Ondan və zövcəsindən də çoxlu kişi və qadınları yaratdığını söyləyir. Ey insanlar, sizi tək bir candan xəlq edən, onun özündən zövcəsini yaradan və onlardan da bir çox kişi və qadın törədib yer üzünə yayan Rəbbinizdən qorxun. Adı ilə bir-birinizdən cürbəcür şeylər istədiyiniz Allahdan və qohumluq əlaqələrini kəsməkdən çəkinin. Həqiqətən Allah sizə nəzarət edir. Nisa surəsi 1-ci ayə. Başqa ayədə isə onların övladlarının kişi və qadın arasında ər-arvat münasibətindən doğulmasını açıq aydın bizə izah edir. Sizi tək bir canına xəlq edən, ünsiyyət bağlayıb rahatlıq tapsın deyə ondan onun zövcəsini yaradan odur. Adəm zövcəsini ağuşuna aldıqda o yüngül bir yüklə yükləndi, hamilə oldu və bir müddət də onu bətnində gəzdirdi. Zövcəsi ağırlaşdığı zaman hər ikisi özlərinin Rəbbi olan Allaha, əgər bizə sağlam bir övlad versən, əlbəttə şükür edənlərdən olarıq, deyə dua etdilər. Əraf surəsi 189-cu ayə. Bu iki ayəni cəm etdikdə, Allahın əvvəlcə Adəm əleyhissalamı, sonra isə ondan Həvvanı yaratdığını, daha sonra isə onların yaxınlıq etməsini və bu yaxınlıqdan övladlarının olduğunu anlayırıq. Beləliklə, bu ata-anadan da çoxlu kişi və qadınlar törəyir. Artıq bəşər necə törədiyini Quran ayələri ilə təsəvvür etmək çətin deyil. Deməli,
Qurana əsaslanaraq Adəm və Həvvadan, sonra isə onlardan törəyən övladların evliliyindən bəşərin yaranması tam aydın oldu. İndi isə məsələmiz bacı-qardaş evliliyinin Adəm övladları üçün ağlasığmaz olub-olmamasını müzakirə etməkdən ibarətdir. Bəli, Adəm və Həvvadan törəyən qız və oğlan uşaqlarını bacı və qardaş adlandırmaq mümkündür. Lakin bu plagiatçı avantüristin məqsədi əslində onların bir-biri ilə evlənməsini hiylə ilə bacı-qardaş, haram evlilik kimi göstərməklə insanları bu evliliyin təfsilatını izah edən səhih hədislərdən və sünnədən çəkindirməkdir. Biz bu evliliyin onlar üçün haram olmamasını və bu evliliyin niyə baş verməsindəki hikməti qarşıda izah edəcəyik. Amma burada bir şey qeyd edeyim ki, yəni burada iddia edilən məsələlər heç biri İslam'a uyğun deyil, onu qeyd edeyim. Niyə? Çünki bu, İsrailiyyət deyilən, yəni İslam'a sonradan daxil olan müəyyən rəvayətlərdən gəlmə nəticələrdir və bu, əsasən, Yahudiliklə bağlı olan bir məsələdir, həmin oradakı rəvayətlərdən gələn bir anlayışdır. Halbuki İslam dinindən, Quran-ı Kərimdə bundan bağlı xüsusi olaraq heç bir şəkildə nə bir işarə var, nə bir ayə var, nə bir əlamət var. Yəni, bu sadəcə olaraq müəyyən rəvayətlərin İslam'a daxil olması ilə ortaya çıxmış bir məsələdir. Artıq yuxarıdakı ayələrdə bu məsələnin dəqiq izah olunduğunu qeyd etdik. Quran-ı Kərimdə bu barədə məhz xüsusi ayələr mövcuddur. Quranda olan bir məsələnin İsrailiyyət xəbərlərindən gəlməsini iddia etmək isə sadəcə Qurandan xəbərsiz olmaq, yalançılıq və səfiylikdən başqa bir şey deyildir. İnsanın məqsədi əslində bu məsələnin təfsilatını izah edən sünnəni inkar etməkdir. Quranda məsələyə xüsusi izah gəldiyinə və bunun da sünnəyə tam müvafiq olduğuna görə adamın hiləsi tam olaraq boşa çıxır. Məsələn, bu günlərim necə ki, bir məsələ Tövratdan İslam'a keçdiyi kimi, məsələn, qeyd olunur ki, Adəm əleyhissalamın qabırğasından Həvva anamız yaradıldı. Təsəvvürləyin, mənim qabırğamdan yaradılır, sonra mən öz qabırğamla evlənirəm, sonra ondan da uşaqlar dünyaya gəlir. Yəni, bu nə dərəcədə doğru ola bilər? Yəni, bu hansı ağınla məntiqlədir? Əvvəla qeyd edək ki, yuxarıda keçən Nisa surəsi 1-ci ayədə Uca Allah insanları bir nəfsdən, yəni bir insandan yaratdığını, sonra isə o nəfsdən zövcəsini, yəni qadınını yaratdığını bildirdi. Ümumiyyətlə, bu cahilin bilmədiyi çox şey vardır ki, bunlardan biri də oxşarı olmayan bir şeyin təsəvvür edilməsinin mümkünsüz olmasıdır. İnsan əqli buna qadir deyildir. Gəlin biraz izah edək. İnsan əqli əsasən iki dayağın üzərində fəaliyyət göstərir. Birincisi, qiyas, müqayisə etmə qabiliyyəti. İkincisi, ilkin təsəvvürdür. Qiyasın özü isə ilkin təsəvvürün üzərində çalışır. Məsələn, insana tanıdığı bir nömrədən zəng gəlir. Zəng edən insan təsəvvüründə tanıdığı bir səslə danışarsa, insan qiyas qabiliyyəti ilə bu zəng edən kim olduğunu, haralı olduğunu başa düşə bilər. Bu prosesə analiz etmək də deyilir. Lakin ona heç vaxt görmədiyi bir nömrədə zəng gələrsə, orada danışan adamın səsini tanımazsa, o insan kim olduğunu analiz etmək mümkünsüzə çevrilir. İlkin təsəvvür olmadığı müddətcə analiz etmək, başa düşmək mümkünsüzdür. Bu halda insanın yeganə tanıma yolu, təsəvvür etmə yolu telefondakı adamın xəbərindən başqa bir şey olmur. Özü haqda xəbər verdikdə artıq onu təsəvvür etmək mümkün olur. Bu misala qayıdacaq. Bu sapıq insanlardan Həvvanın necə yaranmasını təsəvvür etməyi tələb edir. Daha sonra isə bunun ağla sığmadığını söyləyir. Allahın Adəmi yoxdan var etməsi ağla məlum olmayan bir prosesdir. İnsanın bu barədə heç bir ilkin təsəvvürü olmadığına görə bunun necə baş verdiyini dərk etməsi anlaması da imkansızdır. Eyni qayda üzrə Həvvanın da Adəmdən yaranmasını təsəvvür etmək mümkünsüz bir işdir. Bu barədə yeganə ilkin təsəvvür Allahın sonsuz qüdrət və elm sahibi olmasını dərk etməkdir. Buna açıq işarə isə insandan daha böyük məxluqatı, yəni kainəti yaratması bu sonsuz qüdrətin və elmin nişanəsidir.
Bu təsəvvürün üzərində təbii qiyas qabiliyyəti ilə qüdrət sahibinin insanı da yoxdan yaratmağa qadir olması analiz edilir və bununla da insanda yəqinlik hasil olur. Allahın kəlamı əmrlərdən və xəbərlərdən ibarətdir. Əmrlərə itaat etmək, xəbərləri isə təsdiqləmək tələb olunur. Rəbbinin kəlamı həm doğruluq, həm də ədalət baxımından tamamlanmışdır. Heç kəs onun kəlmələrini dəyişə bilməz. O eşidəndir, görəndir. Ənam surəsi 115-ci ayə. Əmrlərində adil olduğuna görə əmrlərə itaət, xəbərlərində doğru olduğuna görə isə xəbərlərə sadəcə təsdiq etmək vacibdir. İnsanın nə Adəmin, nə də Həvvanın necə yaranmasını təsəvvür etməsi mümkünsüzdür. Çünki Allah onları misli olmayan bir şəkildə xəlq etmişdir. Misli olmayan bir şeyi nəyəsə qiyas etmək mümkünsüzdür. İnsana bu barədə elm verilməmişdir. Səndən ruh haqqında soruşurlar. De, ruh Rəbbimin əmrindədir. Sizə yalnız az bir bilik verilmişdir. İsra surəsi 85-ci ayə. Telefondakı tanımadığımız adamı tanımağın yeganə yolu, onun verdiyi xəbər olduğu kimi, Adəm və Həvvanın necə yaranmasının da yeganə təsəvvür metodu, Allahın verdiyi xəbərləri ağla ərz etmədən təsdiqləməkdir. Məgər onlar görmürlər ki, göyləri və yeri yaradan Allah onlar kimisinin də yaratmağa qadirdir. Allah onlar üçün elə bir əcəl müəyyən etmişdir ki, ona heç bir şək şübhə yoxdur. Zalimlər isə küfürdən başqa bir şey qəbul etmədilər. İsra surəsi 99-cu ayə. Göyləri və yeri yaradan sonsuz elm və qüdrət sahibi Allahın buna qadir olmasını təsdiqləyən ağıl buna qiyas edərək Allahın digər məxluqlarda istədiyi kimi yaratmasına qadir olmasını təsdiqləməlidir. Ağla zid olmayan bu xəbərlərə iman gətirmək kifayətdir. Məhz uca Allah da Quranda insanları yaratmasına dəlil kimi öz qüdrətini göstərir. Sizin yaradılışınız çətindir, yoxsa göyün? O, onu qordu. Naziyyat surəsi 27-ci ayə. Qabırğadan yaranmağa gəlincə, Adəmin torpaqdan, insanın spermadan, İsa aleyhissalamın isə nəfəsdən yaranmasını qəbul edin təfəkkür, Allahın qabırğadan insan yaratmasına da şək etməməlidir. Quran ayəsində Həvvanı Adəmdən yaratdığı qeyd edilir. Əgər xəbərlərdə əlindən, ayağından, qolundan və ya digər bir yerindən yaratması zikr olunsaydı da, bunun heç bir fərqi olmayacaqdı. Ağlın bu məsələlərə müdaxilə etməsi mümkün olmadığına görə, verilən xəbərlə kifayətlənməsi vacibdir. Beləliklə, ağlın bu yaradılışı inkar etməsi əqli olaraq mümkünsüzdür. İlkin təsəvvür olmadığına görə xəbəri təsdiq etməyə ağıl məcburdur. Telefon misalında izah edildi. Bunu bəşərin doğulması ilə müqayisə etmək isə əslində ağılsızlıqdır. Çünki bir ata və bir anadan yaranmaqla yoxdan və ya bir kişidən yaranma arasında fərq açıq aydındır. Əgər biz doğulma ilə yaranmağı meyyar götürüb, buna Həvvanın yaranmasını qiyas edir, daha sonra Həvvanın yaranmasını ağla zid görürüksə, eyni qaydada Adəm əleyhissalamın da yoxdan yaranmasını ağla zid görməliyik. Yox əgər, ağıl Adəmin Allahın qüdrəti ilə yaranmasını qəbul edirsə, eyni qaydada da Həvvanın da xəbər verilən formada yaranmasını qəbul etməlidir, yoxsa ziddiyyətə düşmüş olar. Xulasa odur ki, ilkin təsəvvürü olmayan bir şeyi analiz etmək, qiyas etmək mümkünsüzdür və yeganə etibar mənbəyi verilən xəbərlərdir. Yəni, sual oluna bilər ki, Allahı elədiyinə, məsələn, Allah eləyə bilməz mi? Əlbəttə eləyə bilər. Bəs mən də ondan başqa bir sual verirəm. Allah özü Adəm kimi başqa bir qadın yarada bilməzdi mi? Əlbəttə yarada bilərdi və yaradıbdır da əslində. Bu suallar isə əslində ağla ziddir. Yuxarıda biz artıq ağlın necə işləmə prosesini izah etdik. Eyni formada bu cür küfrə dəlalət edən digər suallar da vermək mümkündür. Allah niyə insanın doğulması prosesini yaratdı? Elə birbaşa insanları evliliksiz yarada bilməzdimi? Niyə qadın 9 ay əziyyət çəkir, sonra isə dəhşətli ağrılarla uşağı dünyaya gətirir? Həmçinin, niyə Allah bütün insanları eyni vaxtda yaradıb, onlara bir elçi göndərməklə məsələni həll etmədi?
Ümumiyyətlə, Allah insanı niyə birbaşa cənnət və cəhənnəm üçün yaratmadı? Suallarını vermək olar ki, bunların hamısı eyni kateqoriyalı suallar olub, sual verənin küfrünə dəlalət edir. İzah edildiyi kimi, bu cür sualların cavabı Allahın və onun elçisinin verdiyi xəbərlərdən başqa bir şey ola bilməz. Bu xəbərlə kifayətlənməyənin öz ağlını işə salması mümkünsüzdür. Allah niyə belə etmədi? Sualını Quranda çox sadə və açıq şəkildə belə cavab verilmişdir. Allah gördüyü işlər üçün soru sual olunmaz, onlar isə olunar. Ənbiya surəsi 23-cü ayə. Qeyd edək ki, bizim müxalifimiz ateist olsaydı, biz ona əvvəlcə Allahın varlığını, insanları boş-boşuna yaratmadığını, onlara şəriət göndərməyinin vacibliyini, Quranın Allahın kitabı olduğunu sübut edər, daha sonra isə orada olan xəbərlərə tabi olmağın vacibliyini asanlıqla ispat edə bilərdik. Lakin, Quranın Allahın kəlamı olduğunu etiqad edən kəs artıq oradakı xəbərlərlə kifayətlənməli, hikmətini başa düşərsə şükür etməli, başa düşməzsə başa düşdüyün məsələlərlə kifayətlənməlidir. Allahın insanları və cinləri tək ona ibadət etmələri üçün yaratması, Allahı ibadətdə təkləşdirmələri yaradılışın əsas qayəsidir. Adəm və Həvvanın hansı formada yaradılması həqiqətən də məsələnin məğzini zərrə qədər dəyişmir. Allah istədiyini edir və etmişdir. Allah bütün elçilərini tövhid kəlməsinin mənasını başa salmaq üçün göndərmişdir. Quranın əsas qayəsi də məhz budur. İlşad Miri kimi sapıllar isə insanları tövhid məsələsindən yayındıraraq, onları mənasını başa düşmədikləri kiçik məsələlərlə məşğul etməyə çalışırlar. Bu da insanlara Allahın dinini yanlış çatdırmalarının və Allahın göndərdiyi elçilərin yoluna müxalif olmalarının açıq aydın əlamətidir. Yəni, bunlara mən aydınlıq gətirəcəm. Eyni zamanda burada da belə bir sual verilir. Məsələn, deyilir ki, həmin vaxtda halala harama Allah qoyur. Bəli, hər bir zamanda bu fikirdəyəm və Qurana da tam uyğun olan cümlədir. Halalı və haramı qoyan yeganə Allahdır, başqası yoxdur. Yəni, ona görə də Quran-ı Kərimdə heç bir şəkildə bu izah edilməyir. Yəni ki, ay nə bilim, birinci, bunlar bacı-qardaş evlənirdilər. Baxın, iddia edilir ki, halalı və haramı Allah qoyur. Amin. Amma deyir ki, həmin vaxtda da bu olub ki, halal, sonraki dövrdə ondan sonra Allah bunu insanlar çoxalandan sonra haram edir. Və bunu da soruşanda deyirlər ki, biz Allahın bildirdiyi şəkil. Amma bu Allahın özünə iftira deyilmi, qardaşlar? Baxın, deyək ki, Adəm və Həvva, düzdürmü? İki nəfər var. İki nəfərdən iki uşaq dünyaya gəldi. Bir bacı, bir qardaş, düzdürmü? Ondan sonra başqa bir bacı və qardaş dünyaya gəldi. Bunlar çarpaz şəkildə ailə həyatı qurdular. Qurarkən bunlar kim-kimin şahidi olacaq? Ortada şahid yox, razılıq məsələsi yox, yəni kəbində tələb olunan şərtlər belə burada təmin olunmursa, avtomatik olaraq bu günlərimdə bizim şəri məsələdə də qəbul edilən odur ki, bu zinadır. Yəni qeyri-rəsmi intim münasibət. Bu da haramdır, baxın, və böyük günahlardan sayılır. Doğrudan da bu insan öz sapalığının fərqində deyildir. Ümumiyyətlə, kəbində şahidlik, razılıq məsələsi bizə ancaq səhih hədislərlə, sünnə ilə çatmışdır. Quranda isə kəbin prosesinin təfsilatı keçməmişdir. İnsan sünnədən bir şey qəbul edərək, sünnədən digər məsələnin inkarı üçün dərdən qabıqdan çıxır. Sünnəyə uyğun olmayan evlilik haramdır deyərək sünnənin yalan olmasını iddia edir. Səfihlik yoxsa hilə? Allahın dinində hilədən daha böyük səfihlik varmı? Allah birdən böyük günahı bir dövrdə halal, digər dövrdə isə haram eləmir. Bu, Allahın qoyduğu sünnətullaha zidd olan məsələdir. Çünki Quranda bununla bağlı Rəbbimiz özü də buyurur ki, onun yaratdıqlarında, sünnətisində, sünnətullahda heç bir dəyişikliyi olmaz. Allah niyə dəyişikliyi eləsin? Biz hər hansı bir ayəni dəyişdirir və ya onu unutdururuqsa, ondan daha yaxşısını və ya ona bənzərini gətiririk. Məgər bilmirsən ki, Allah hər şeyə qadirdir. Bəqərə surəsi 106-cı ayə. Bu insan Allahın sünnəti kəlməsinin mənasını başa düşməmişdir.
Allah müəyyən hikmətlərə görə halal olan bir məsələni müəyyən vaxtlarda haram, haram olan məsələləri isə müəyyən vaxtlarda halal etmişdir. Doğrudan da Allahın bu sünnəti dəyişməzdir. Elşadın iddiaları isə Qurana tam ziddir. Gəlin, Quranda Allahın haram buyurub, digər dövrlərdə isə halal buyurduğu misallara nəzər salaq. Birincisi, Allah ölü əti haram etmişdir, lakin zərurətdə bunu mübah etmişdir. İkincisi, Allah insan qətlini haram etmişdir, lakin zərurətdə buna icazə vermişdir. Kafirlərlə müharibə zamanı, qisas zamanı və s. Üçüncüsü, Allah İsa aleyhissalamı haram edilən bəzi şeyləri halallaşdırmaq üçün göndərmişdir. Dördüncüsü, Allah yahudilərə qoyun və inək piyini haram, müsəlmanlar üçün isə halal etmişdir. Beşincisi, Allah içkini İslamdan əvvəl halal, İslamdan sonra isə haram etmişdir. Altıncısı, Allah qüdsə doğru namazı halal, sonra isə haram etmişdir. Yeddincisi, İbrahim əleyhissalamı imtahan etməsi üçün İsmailı qurban etməsini müvəqqəti halal etmişdir. Halbuki, insanı qurban edilməsi haram idi. Səkkizincisi, Musa əleyhissalam ilə olarkən Xıdra gəmini deşməyi, daha sonra isə uşağı öldürməyə əmr etmişdir. Dokuzuncu, Allah özündən başqasına səcdə etməyi İslamda qadağan etsə də, Nəsrani və Yahudilərdə bu icazəli olmuş, mələklərə də Adəmə səcdə etməyə əmr etmişdir. Onuncusu, Ramazan gecələrində qadınlara yaxınlaşmağı əvvəlcə haram, sonra isə halal etmişdir. Onbirincisi, heykəl düzətmək haram olduğu halda Allah İsa aleyhissalama quş düzətməyi və ona üfürərək onu diriltməyə əmr etmişdir. Allahın bir haramı bir dövrdə halal, halalı isə haram etməsindəki hikmət, qullarını əmrə tabi olmaqda imtihan etməsi, müəyyən hallarda olan zərurət, qullara asanlıq gətirməsi və digər səbəblərə görədir. Bacı-qardaş ilə evlilikdə Allahın sünnəti üzrə zərurətə görə əvvəl halal, sonra isə bu zərurət aradan qalxdığına, bacı-qardaş arasında qohumluq bağlarının boşanmaqla qırılmamasına, ailədən kənar digər insanlarla qohumluq əlaqələri qurularaq insanlar arasında məhəbbətin yaranmasına və digər hikmətlərə görə haram edilmişdir. Cahilliyinə görə insan hər cür cəfəngiyyət danışır. Əmin olun ki, bu insan Qurandan xəbərsizdir. Məsələn, necə olur ki, bir qadın, yəni Həvva deyilir, hər dəfə ancaq ikiz doğur. Ancaq ikiz doğur. Yaxşı, deyək ki, ikiz doğmasına başa düşür. Necə olur ki, həmişə ikiz doğur və həmişə də bir qadın, bir qız, bir oğlan doğur. Göylərdə və yerdə səltənət Allahındır. O istədiyini yaradır. Kimə qız uşaqları, kimə də oğlan uşaqları bəxş edir. Yaxud hər ikisindən oğlan və qız uşaqları verir, istədiyini də sonsuz edir. Həqiqətən o biləndir, qadirdir. Şura surəsi 49-cu 50-ci ayə. Zavallı insan, Allahın insana qız və oğlan bəxş etməsinin, övladlarının cinsini və sayını müəyyən olunmasının ancaq Allaha aid olmasını bilmir. Quranda bu barədə olan açıq aydın ayələrdən xəbərsizdir. Allaha qarşı böhtan onun ayələrini qulaq ardına atıb, Allaha nəyi necə etməyin doğru olduğunu göstərməkdir. Biz artıq yuxarıda məsələyə həm Quranla, həm də ağıl ilə cavab verdik. Allah istəsəydi sualına isə cavab odur ki, Allah artıq öz istədiyini bizə kitabı, Quran və elçisinin o kitaba bəyanı olan sünnə ilə izah etmişdir. Quranda bu cür iradların adətən məhz hər şeyi öz naqis ağılları ilə ölçən kafirlərdən gəldiyi bildirilir. Məkkə müşrikləri Allahın elçisinə belə deyərdilər. Kafirlər dedilər, nə üçün Quran ona bir dəfəlik bütöv nazil olmadı? Biz onu sənin qəlbini möhkəmləndirmək üçün tədricə nazil etdik
və onu ən gözəl şəkildə ayə bə ayə izah etdik. Furqan surəsi 32-ci ayə. Və bu günlər məsələn insanlığın özünə qarşı bir dəhşədir. Bunu iddia eləmək. Çünki o zaman biz iddia eləmiş oluruz ki, biz bazı da qardaşdan törənələrik. Yəni bu nə dərəcədə doğru olur? Və yaxud da bu məsələni biz övladlarımıza necə anlada verir? Təsəmin ki, uşaqlarımız orta məktəblərdə bundan bağlı bir fən tədris olur. Və fənin tədrisində belə bir məsələ qeyd edilir ki, biz Adəm və Havvanın övladlarından dünyaya gəlməyik. Və bir uşaq qaldırır ki, mənim o zaman belə bir nəticə çıxır ki, biz bazı da qardaşdan mı evlənirik? Təsəmin ki, müəllim ona nə cavab verəcək? Hansı cavabı verəcək? Bu da mümkündür. Onun üçün bütün bunlardan da aydın olur ki, elə bu cür yanaşma doğru deyil heç bir şəkildə. Bu Allahın dininə qarşı böhtandır, haramdır. Bu təsəvvür eləyin, insanın meymundan əmələ gəldiyini iddia eləmək bundan daha yüngül bir ifadədir. Ki, heç olmasa meymuna əmələ gəlib, sonradan bunlar başqa meymunlardan doğulub, törüyüb, sonra ailə həyatı qurubdular. Yəni, bunu deyənlər, Darvinist təfəkkür belə bunu deyib. Amma biz müsəlmanlar bu cürə fikirləşir isə, bu həqiqətən İslam aləmi adına bir böhtandır, iftiradır. Bu hissədə məsələni şəriət prizması ilə yox, öz təsəvvürü ilə izah etmək istədiyinə görə sözlərin heç bir dəyəri yoxdur. Təsəvvür dəyişən bir şeydir. Əsrlər boyu insanlar bu məsələni Qurandan oxumuş və bundan nə bir narahatçılıq, nə də bir qorxu keçirməmişlər. İnsanın meymundan əmələ gəlməsinin daha düzgün olmasını deməyin isə bizə qəribə deyil. Əslində biz sənin gizli ateist olmandan şübhələnirik. Sənin sapıq hocan Mustafa isə insanın meymundan yaranmasını açıq-aydın iddia etmişdir. İstənilən halda söz yığımına daha çox cavab vermək istəmirik.